Qarşıdakı 5 ildə ölkəmizdə taxıla olan tələbatın 85%-i yerli istehsal hesabına ödənəcək. Həmçinin taxıl sahələrini artırmadan məhsuldarlıq və keyfiyyət də yüksəldiləcək. Bütün bunlar 2019-2023-cü illəri əhatə edəcək taxılçılığın inkişafına dair dövlət proqramında əksini tapıb. Proqramda fermerlər üçün güzəştlər də var. Dövlət proqramına əsasən yüksək keyfiyyətli bərk buğda istehsal edən fermerlərə subsidiyalar veriləcək. Nəticədə taxılı olan daxili tələbatı yerli istehsal hesabına ödəmək mümkün olacaq. Belə ki, əgər hazırda Azərbaycan taxılı olan tələbatının 60-65%-ini yerli istehsal hesabına ödəyirsə, qarşıdakı 5 ildə bu rəqəm 80-85%-ə çatdırılacaq. Əsasən burada istehsalın həcmindən çox istehsal olunan taxılın keyfiyyətinin yüksəldilməsidir. Azərbaycanda 2 milyona yaxın, əgər bizim yüksək keyfiyyətli buğdamız olarsa, biz özümüz tam təmin edə bilərik. İstehsal etdiyimiz taxılın bir hissəsi bu tələbatı ödəmədiyinə görə, ona bu qonşu ölkələrdən bizə ixrac olunur. Bu proqramın əsas məqsədi də taxılı istehsal olan taxılın keyfiyyətinin yüksəldilməsi istiqamətindədir. Fermerlər artıq taxıl biçinini başa çatdırıb. Ölkə üzrə 677 min hektardan 2 milyon 40 min ton buğda yığılaraq ambarlara göndərilib. Amma texnika çatışmazlığı olmasa bu həcm daha da yüksək ola bilərdi. Çünki bəzən texnika çatışmazlığı məhsul itkisinə səbəb olur. Mən bu ilki ili 4 hektar arpa əkmişdim. 4 hektar arpanın 2 hektardan haradasa 2 hektara yaxının kasılka ilə biçib mən gətirib buraya gəlmişəm həyat. Kombayn yoxdur. Bizim ancaq problemimiz sudan. Əkin əkə bilmirik, qardaş, hamsıba beləsinə də yanır. Su problemi əkirik, sua gələndə heç nə götürə bilmirik. Kənd Təsərrüfatı Nazirliyinin bitkiçiliyin təşkili və monitoring şöbəsinin sektor müdiri Rafael Mahmudov da texnika çatışmazlığının olduğunu təsdiqləyir. Onun sözlərinə görə, yeni dövlət proqramında texnika çatışmazlığı və suvarma problemi tamamilə aradan qaldırılacaq. Taxıl istehsalı yığımı dövründə əsasən itkilərə yol verilir. Müəyyən taxılın 10-15% nə qədər yığım gecikdikcə itkilər artırır. Və yeni gətirilən texnologiyalar bu itkilərin qarşısını almasına köməkləyir. Bu texnikalar imkan verir ki, istehsal olunan məhsulu itkisiz yığma, itkisiz və vaxtında yığma. Siz hesab edin ki, biz istehsal etdiyimiz taxılın tam yığıb ambara təhvil vermək üçün texnikalar olmasa biz onun 15-20% itirəcəyik. Bu da artıq 2 milyonu taxılda böyük bir rəqəmdir. Dövlət proqramında əkin sahələrinin ixtisaslaşması məsələsi də əksini tapıb. Yəni, torpaqlar və regionlar konkret məhsullar üzrə ixtisaslaşacaq. Harda, hansı məhsulun əkilməsi buna əsasən müəyyən ediləcək. Taxılçılığın inkişafına dair dövlət proqramı yaxın aylarda hökumətə təqdim olunacaq. Aysel Fərziyeva, Vüqar Məmmədov, ATV İqtisadiyyat.